İsrail hərbi hava qüvvələri Hizbullahın Beyrutdakı mərkəzi hərbi qərargahına zərbələr endirib. Bu barədə İsrail Müdafiə Qüvvələrinin sözçüsü Daniel Hagari məlumat verib. İsrail ordusu Beyrutdakı Dahi şəhərinin mərkəzində yaşayış binalarının altında yerləşən Hizbullah terror təşkilatının mərkəzi qərargahına hücum edib deyə sözcü bildirib. Zərbələrdən sonra paytaxtda güclü partlayışlar eşidilib, paytaxtın səması qara tüstüyə bürünüb. Əl-Hadat telekanalının bildirdiyinə görə zərbələrin hədəfi hərəkatın baş katibi Şeyx Həsən Nəsrullah ola bilər. Hazırda onun taleyi məlum deyil. Reuters-in məlumatına görə zərbələr nəticəsində 2 nəfər ölüb, 100-ə yaxın yaralı var. Hava zərbələrindən sonra axtarış xilasetmə işləri davam edir.